Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Noyabr razılaşmasından sonra Ermənistan ordusu 28 əskərini itirib, çoxlu sayda yaralı var. Şamas Info xəbər verir ki, bunu Ermənistanın baş naziri Nikol Paşinyan dünən ITV kanalına verdiyi müsahibəsində deyib. O deyib ki, əsas silahlı toqquşmalar Xocavəndin Böyük Tağlar və Çaylaqqala Ermənistanın Zotxəznəvar kəndləri istiqamətlərində qeydə alınıb. Bu həyəcanlı faktordur. Əsas insidentlər Böyük Tağlar, Çaylaqqala, Zot və Xəznəvar istiqamətlərində baş verib. Bu isə üçtərəfli razılaşmanın kobud şəkildə pozulmasıdır. O bildirib ki, hazırda Azərbaycan tərəfində 40 erməni əsir var. Paşinyanın sözlərinə görə, üçtərəfli razılaşmadan sonra Qarabağda hərbi əməliyyatlar tam dayandırılıb. Mən Rusiyanın bu prosesdəki rolunu yüksək qiymətləndirirəm. Həmin anlaşmadakı vacib bir bənd Rus sülh məramlılarının Qarabağ və Laçın dəhlizində yerləşdirilməsi reallaşıb. Bu təhlükəsizliyin təmini üçün ən vacib faktorlardan biridir. Ermənistanın baş naziri bununla kifayətlənməyib və həyəcanla bildirib ki, 10 noyabr razılaşmasında qeyd olunan bəzi müddəalar hələ də reallaşdırılmayıb. O, bu zaman ermənilərin Şuşa və Hadrut'a qayıtmamasını göstərib. Hələ də ermənilər Hadrut və Şuşaya qayıtmayıblar. Bundan sonra o, hər gün istər Qarabağda, istərsə də Ermənistanla sərhəddə atəşkəs rejiminin pozulduğunu iddia edib. Və təbii ki, erməniliyinə salıb, yeni həyasızcasına Azərbaycanı günahlandırıb və ardından belə şəraitdə Azərbaycanla sərhədlərin delimitasiya və demarkasiyası ilə bağlı danışıq aparmağın çətin olduğunu qeyd edib. Demarkasiya və delimitasiyanın hansı xəritə əsasında aparılması çox vacib məsələ deyil. Vacib olan odur ki, bu daha çox prosesin hansı hüquqi əsaslara uyğun həyata keçiriləcəyidir.